Bakıda 2 avtomobil toqquşub, ağır xəsarət alanlar var. APA xəbər verir ki, hadisə Nəsimi rayonunda Hüseyin Seyidzadə küçəsi ilə 2-ci dərəcəli yolun kəsişməsində qeydə alınıb. 1997-ci il təvəllüdlü İlyasov Elvin Əlislam oğlu idarə etdiyi Mercedes markalı avtomobillə Hüseyin Seyidzadə küçəsi ilə hərəkətdə olarkən, 1992-ci il təvəllüdlü İsmailzadə Əbil Amil oğlu idarə etməsində olan Renault markalı maşınla 2-ci dərəcəli yoldan qəfil əsas yola çıxıb. Toqquşma nəticəsində Elvin İlyasovun sağ but sümüyü sınıb. Əbil İsmailzadə isə döş qəfəsinin küt travması və qapalı kəllə-beyin travması diaqnozları ilə xəstəxanaya yerləşdirilib. Avtomobillər cərimə meydançasına yerləşdirilib. Faktla bağlı Nəsimi rayon polis idarəsində araşdırma aparılır. Ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olun. Xəbərmən informasiya kanalı. Sizin xəbər kanalınız.